Ah, Tayland, Tayland. Çox xoş xatirələrlə, gözəlliyi və xaosu ilə məndə unudulmaz təəssüratlar yaratdı. Adaları, okeanı, təbiəti, yox, yeməkləri möhtəşəm idi. İnsanları da gülərüz və mehriban. Yeməklər demişkən, mən yeməyi çox sevən biriyəm. Həyatda sevdiyim 3 şey varsa, 4-ü də yeməkdir. Ona görə getdiyim hər yerdə maraqlı və qeyri-adi təamların dadına baxmağa çalışıram. Mən bir müşahidə apardım. Yerli insanlar Taylandda əqrəb soxulcan kimi şeylər yemirlər. Mənə görə bunlar marketinq üçün qurulmuş bir tələdir. Belə şeyləri dadanların hamısı turistlər idi. Hər şeyin ucuz olmasına baxmayaraq, bu həşərat yeməkləri çox baha satılırdı. Hamı da alıb ya dadına baxır, ya da şəkil çəkdirirdi. Amma nə yeyiriksə yeyək, ehtiyatı da əldən vermək olmaz. Ona görə yanımda MBL probiotik Gold götürmüşdüm. Öz mədə bağırsağımı qorumaq və vitamin dəstəyini almaq üçün gündə bir dəfə istifadə edirəm. İstədiyiniz yeməyə və içkiyə qata bilərsiniz. Bağırsaq mikroflorasının normal fəaliyyətini tənzimləmək və immun sistemini möhkəmləndirmək məqsədi ilə tövsiyə olunur. Tərkibi liflər və vitaminlərlə zəngindir. Necə deyərlər, əsas odur, canımız sağ olsun. Tayland haqqında başqa videolarda paylaşacağım. Ona görə hələ ki izləmədə qalın.